Allah sizi böyük görmək istəyir. Nə qədər çox yük daşıya bilirsinizsə, nə qədər çox məsuliyyət daşıya bilirsinizsə, o qədər böyük kişi kimi yaradacaq Allah sizi. Həzz alacaqsınız böyüklükdə. İnsanı Allah böyük yaradıb. Mələklərə deyib səcdə eləyin ona. Yer üzündə Allahın canişinidir bu. Onun qəlbi də Allahın elçiliyidir. O ədalət dağıdacaq yer üzünə paylayacaq. O həqiqət paylayacaq yer üzünə, gözəllik paylayacaq. O elə belə yeriməməlidir, elə belə danışmamalıdır, elə belə yaşamamalıdır. Ondan ətrafa dalğa-dalğa gözəllik, həqiqət, ədalət, xeyirxahlıq saçılmalıdır. Bir an belə unutmamalıdır. Yalnız bu missiyasını dərk eləyib, bu missiyaya azdan çoxdan yarayan insanın xoşbəxtlığı var. Özü üçün yaşayan insanın xoşbəxtlığı fiksiyadır. Yoxdur elə bir şey.